Salam, hər vaxtınız xeyirli olsun uşaqlar. Necəsiz? İnşallah ki, yaxşı olarsınız. Bizim bugünkü mövzumuz həyat bilgisi 1-ci sinif dərs 20 dinlər mövzusu, din mövzusu olacaq. Dünyada bir çox müxtəlif dinlər var, dini kitablar, dini bayramlar və s. var. Şəkillərdə gördükləriniz haqqında danışın. Bu ibadətçi layihələr bir-birinə fərqli edən nədir? Bəs ümumi cəhətləri nədir? Deməli uşaqlar, ən sevdiyim mövzu din mövzusudur. Birincisi məsciddir. İkincisi kilsədir, xristianlığa aid. Ay, getdi uşaqlar, bir saniyə təzən eləyim. Üçüncüsü isə sinagogdur. Deməli, birincisi yaşıl rəng olan bu işarə müsəlmanlara aiddir. Yəni müsəlmanlar ibadətlərini evlə yanaşı məsciddə eləyirlər. İkincisi kilsədir. Kilsədə uşaqlar öz ibadətlərini evdə eləmirlər. Xristianların əksəriyyəti daha çox kilsədə eləyirlər. Üçüncüsü sinagogdur və sinagogda onlar öz ibadətlərini yerinə yetirirlər, yəhudilər. Belə. Deməli, bu ibadətçilikləri bir-birlərini fərqləndirən cəhət başqa-başqa dinlərə aid olması, ümumi cəhətləri isə insanların Tanrı ilə, Allah ilə əlaqəyə keçməsi, onunla danışması, bütün ibadətlərini ona həsr etməsidir. Belə. Hansı dini kitablar haqqında eşitmişsiniz? Bəli, dini kitab haqqında eşitmişik. Gəlin danışaq. Qurani-Kərim. Qurani-Kərim İslamın, yəni Azərbaycanda hazırda ən çox istifadə edilən təbii ki, Qurani-Kərimdir. Ölkənin əhalisi çoxu Qurani-Kərimə inanır. Deməli, Qurani-Kərim İslamın, yəni Quran İslamın müqəddəs kitabıdır. İncil xristianlığın müqəddəs kitabıdır. Tövrat isə yəhudilərin, yəni yəhudiliyin müqəddəs kitabı hesab edilir. Bəs hansı peyğəmbərləri və dini bayramları tanıyırıq? Gəl ətraflı məlumat verək. İlk öncə peyğəmbərlərdən başlayaq. Deməli, Musa peyğəmbər yəhudiliyin əsasını qoyub. Yəni yəhudiliyin, yəhudi dininin görkəmli nümayəndəsidir. Xristianlığın görkəmli nümayəndəsi, yəni ən azından indiki xristianların inandığı Həzrəti İsa Məsihdir. İsa Məsih deyə, İsa peyğəmbər və eyni zamanda İslamda inancımız olan hansı peyğəmbərdir? Məhəmməd peyğəmbərdir sallallahu əleyhi və səlləm. Aha. Hansı peyğəmbər? İndi dini bayramlara keçirik dalaq. Gəlin dini bayramlar haqqında danışaq. Aha. Deməli, bayramlara keçid alaq. Birincisi başlayaq, deməli, yəhudilikdə. Yəhudilikdə bir çox dini bayram var. Mən sadəcə sizə ikisini deyəcəm. Birincisi Yom Kippurdur. Yom Kippur bayramı. İkincisi isə Peşah bayramıdır. Peşah bayramı zamanla yəhudilərin Misirdən azad edilməsinin şərəfinə qeyd olunan bayramdır. Əsasən 7-8 gün müddətində olur uşaqlar. 7 gün İsraildə və İsrailin xaricində, digər ölkələrdə yaşayan yəhudilər bunu 8 gün qeyd edir. Keçid alaq, deməli, xristianlıq. Xristianlıqda Pasxa bayramı var. Oruc tutuq gününə təsadüf edir Pasxa bayramı. Milad bayramı var. İsa peyğəmbərin anadan olduğu günə aiddir. Palma bazarı var. Məsələn, Palma bazarı bayramı var. Bu İsa peyğəmbərin Qüds şəhərinə daxil olmasının bir neçə illiyini qeyd edirlər, onudur. İndi isə keçid alaq İslam'a. İslamda bayramlar iki cürdür, iki bayram var. Biri Qurban bayramıdır. Deməli, burada bir zamanlar İsmaili qurban kəsəcək olan İbrahim peyğəmbərə deməli Allahın qot göndərməsi və qotçu qurbanlıq kəsməsi və ikincisi isə Ramazan bayramıdır. İnsanların oruç tutması və bütün çirkli əməllərdən təmizlənməsi və Allaha ibadət etməsi ilə olan bir bayramdır. Belə, şəkillərdə göstərilənlər hansı dinlərə aiddir? Xətlərlə birləşdirək. Gəlin xətlərlə birləşdirək. Bu, deməli, Tövratdır. Tövrat gəlir burada hara? Yəhudiliyə. Quran buradan gəlir, deməli, İslama. Bu da deməli İncildir. İncillə gəlir buradan belə bitişir xristianlığa. Belə.
Bu nişanlar hansı dinlərin müqəddəs kitablarında və ibadətgahlarında var? Deməli uşaqlar, bu aypara dedim ki, nəyə aiddir? İslama. Bu xaç işarəsi xristianlığa aiddir. Bu Davud ulduzu isə buna Davud ulduzu gedir. Bu da İsrail, daha doğrusu Yəhudiliyə aiddir. Yəhudilik belə. Ramazan bayramı haqqında bildiklərinizi danışın. Ramazan bayramı dediyimiz kimi ay təqviminə əsasən 354 gündən bir keçirilən bir bayramdır. Əsasən minimum 29 gün, maksimum 31 gün müddətində olur. Ramazan bayramı orucluq bayramı da kimi də qeyd olunur, oruc tutulur. Bol-bol namazlar qılınır, bol-bol dualar edilir və Allaha ən yaxın olduğumuz hesab edilən Qədir gecəsi və Qədir gecəsi də məhz deməli harda olur? Deməli o da Ramazan bayramının içərisinə daxil olur. Bütün dinlər böyüyə hörmətlə, kiçiyə isə mərhəmətlə yanaşmağı öyrəndir. Bəli, elədir. Belə. İnşallah ki, bəyənmiş olarsınız. Uşaqlar, bugün sizə dinlər haqqında bol-bol geniş məlumat verdim. İnşallah ki, bildiklərinizi məktəbdə də danışarsınız və müəllim də sizin bu biliklərinizi qiymətləndirər. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşmək ümidi ilə. Hələlik.